Şura Azərbaycandır. Bakı vaxtı ilə saat 20:00. Azərbaycan televiziyasının efirində ASTV xəbəri izləyirsiniz. Xəbərlərin 20 buraxılışını Samirə Mustafayeva təqdim edir. Salam, dünyada və Azərbaycanda baş verən ən son xəbərlərlə sizi məlumatlandıracaq. Əvvəlcə qısa anonslarımızı izləyək. Prezident İlham Əliyev Nizami Gəncəvi Beynəlxalq Mərkəzinin nümayəndə heyətini, həmçinin Gürcüstanın təhsil və elm nazirini qəbul etdi. Dövlət başçısı İlham Əliyev Böyük Britaniya və Şimali İrlandiya Birləşmiş Krallığının baş nazirinə, eləcə də İtaliya Respublikası Nazirlər Şurasının sədrinə məktublar ünvanladı. İrandakı etiraz aksiyaları ölkə universitetlərində davam edir. Rusiya kütləvi nüvə zərbələrinin endirilməsinə dair nüvə təlimləri keçirdi. Magistral su kəmərində baş verən qəzanın nəticələri aradan qaldırıldı. Avtomobilləri gediş-gəlişinə də mane törətmişdi. Hazırda bu proses də tənzimlənib. Su basma nəticəsində şəxsi obyektlərə dəyən zərər necə qarşılanacaq? 13 yaşımda mənim razılığım olmadan valideynlərim mənə dedilər ki, yəni falan kəsən, yəni ailə qurmalısan. Erkən nigah cəmiyyətin acı reallığı, günümüzün aktual problemi. Respublikanın müxtəlif regionlarından 50 müraciət daxil olub. Bəs erkən nigahın qarşısı necə alınmalıdır? Bura ucqar kənd yox, paytaxtın mərkəzidir. Küçənin işıqlandırılması da bərbaddır. Burada yolların baxımsız və təmizsiz vəziyyətdə olması ərazidə yaşayan sakinlərin işini olduqca çətinləşdirir. Aidiyyatı qurumlar nə deyir? Ölkəmizdə müşahidə olunan dəyişkən hava şəraiti insanların əhvalına necə təsir eləyir? Daha çox baş ağrıları özünü göstərir, yəni səhərlər yuxudan duranda başım ağrıyır. Belə hallarda meteo həssas insanlar necə davranmalıdır? Həkim və psixoloqların məsləhəti ASTV xəbərdə. İndi isə təfərrüatı ilə. Prezident İlham Əliyev bugün Nizami Gəncəvi Beynəlxalq Mərkəzinin həmsədri İsmail Sarageldini, keçmiş dövlət və hökumət başçılarını, mərkəzin idarə heyətinin üzvlərini qəbul edib. İsmail Sarageldin son dövrlərdə Nizami Gəncəvi Beynəlxalq Mərkəzinin nüfuzunun dünyada daha da artdığını vurguladı. Beynəlxalq təşkilatlar və bir sıra ölkələrin aparıcı institutları ilə birbaşa əlaqələrinin yaradıldığını dedi. O, Nizami Gəncəvi Beynəlxalq Mərkəzinin fəaliyyətinə verdiyi dəstəyə görə dövlətimizin başçısına minnətdarlığını bildirdi. İsmail Sarageldin mərkəzin təsis olunmasının 10 illik yubileyi münasibəti ilə xatirə hədiyələrini dövlətimizin başçısına təqdim etdi. Prezident İlham Əliyev Nizami Gəncəvi Beynəlxalq Mərkəzinin yubileyi münasibəti ilə təbriklərini çatdırdı və yubileyin Bakıda qeyd edilməsinin rəmzi xarakter daşıdığını bildirdi. Dövlətimizin başçısı mərkəzin beynəlxalq səviyyədə əməkdaşlığının genişlənməsindən, dünyada rolunun və nüfuzunun artmasından məmnunluğunu ifadə etdi. Görüşdə vurğulandı ki, Azərbaycan Prezidentinin himayəsi altında Nizami Gəncəvi Beynəlxalq Mərkəzi tərəfindən hər il keçirilən Qlobal Bakı Forumu artıq bütün dünyada aktual məsələlərin müzakirə olunduğu və onların həlli istiqamətində yeni yanaşmaların təklif edildiyi beynəlxalq platforma kimi qəbul olunur. İsmail Sarageldin bildirdi ki, Nizami Gəncəvi Beynəlxalq Mərkəzi bu il ərzində Çində və Polşada həmin ölkələrin prezidentlərinin himayəsi altında keçirilən beynəlxalq konfranslarda, BMT Baş Assambleyası çərçivəsində Amerika Birləşmiş Ştatlarında, Cenevrədə Ümumdünya Səhiyyə Təşkilatı və BMT-nin Cenevrə ofisi və Berlində Ümumdünya Səhiyyə Təşkilatı ilə birgə təşkil olunan tədbirlərdə, həmçinin Yaponiyada baş tutan texnologiya sammitində və Latviyanın paytaxtında keçirilən Riga konfransı 2022-də tərəfdaş kimi çıxış edib. Bugün Prezident İlham Əliyev Gürcüstanın təhsil və elm naziri Mixail Çxinkelini də qəbul edib. Dövlətimizin başçısı bir neçə gün əvvəl Gürcüstana səfərinin uğurla keçdiyini, səmərəli müzakirələrin aparıldığını bildirdi.
Səfərin ölkələrimiz arasında qardaşlıq əlaqələrinin gələcək inkişafı üçün çox əhəmiyyətli olduğunu vurguladı. Müzakirə olunan məsələlərin siyasi, iqtisadi, nəqliyyat, enerji və digər sahələrdə geniş gündəliyi əhatə etdiyini dedi. Prezident İlham Əliyev qeyd etdi ki, təhsil əməkdaşlığımızın əhəmiyyətli hissələrindən biridir. Dövlətimizin başçısı Gürcüstanda Azərbaycan dilində, Azərbaycanda isə Gürcü dilində məktəblərin fəaliyyət göstərməsini bunun yaxşı göstəricisi kimi qiymətləndirdi. Prezident İlham Əliyev Mikhail Çenkelinin səfərinin ölkələrimizin müvafiq nazirlikləri arasında əməkdaşlığın möhkəmləndirilməsi işinə xidmət edəcəyinə əminliyini ifadə etdi. Qəbula görə minnətdarlığını bildirən Mikhail Çenkeli dövlətimizin başçısının Gürcüstana səfərinin tarixi səfər olduğunu qeyd etdi və əlaqələrimizin genişləndirilməsində səfərin xüsusi önəm daşıdığını dedi. Qonaq ölkələrimizin təhsil və elm nazirlikləri arasında çox səmərəli və uğurlu əməkdaşlığın həyata keçirildiyini bildirdi. Görüşdə əməkdaşlığın perspektivləri barədə fikir mübadiləsi aparıldı. Prezident İlham Əliyev Böyük Britaniya və Şimali İrlandiya Birləşmiş Krallığının baş naziri Rişi Sunaka məktubu ünvanlayıb. Məktubda deyilir: "Hörmətli cənab baş nazir, Böyük Britaniya və Şimali İrlandiya Birləşmiş Krallığının baş naziri kimi fəaliyyətə başlamağınız münasibətilə sizi səmimiyyətlə təbrik edirəm. Biz Azərbaycanla Birləşmiş Krallıq arasında təşəkkül tapmış dostluq münasibətlərinə və çoxşaxəli əməkdaşlığa böyük əhəmiyyət veririk. Xoş ənənələrə əsaslanan əlaqələrimizin hər keçən il daha da inkişaf etməsi və dərinləşməsi məmnunluq doğurur. Hazırda iki tərəfli gündəliyimizdə duran məsələlərin əhatə dairəsi çox genişdir. Birləşmiş Krallıq Azərbaycana ən çox sərmayə yatıran ölkə və ən iri ticarət tərəfdaşlarımızdan biridir. Ölkələrimiz arasında siyasi, mədəni, təhsil və digər sahələrdə də əməkdaşlıq dinamik inkişaf etməkdədir. Azərbaycanla Birləşmiş Krallıq arasında enerji sahəsində sınaqdan çıxmış strateji tərəfdaşlıq münasibətlərini xüsusi qeyd etmək istərdim. Enerji təhlükəsizliyi məsələlərində ölkələrimizin sıx tərəfdaşlığının, həyata keçirdiyimiz iri miqyaslı layihələrdə Birləşmiş Krallığın yaxından iştirakını və dəstəyini yüksək qiymətləndiririk. Eyni zamanda son 30 ildə neft-qaz hasilatında yaxın və etibarlı tərəfdaşımız olan BP ilə təmiz enerjiyə keçid sahəsində də işbirliyimiz bizi sevindirir. 2 il bundan əvvəl işğaldan azad etdiyimiz ərazilərimizdə aparılan əsaslı bərpa və yenidən qurma işlərində Birləşmiş Krallığı təmsil edən şirkətlərin iştirakı təqdirə layiqdir. Şərqi Zəngəzur və Qarabağ bölgələrinin sosial-iqtisadi reinteqrasiyasına ən böyük əngəl olaraq qalan minaların təmizlənməsi və partlanmamış hərbi sursatların zərərsizləşdirilməsi işinə Birləşmiş Krallığın verdiyi töhfəni alqışlayırıq. Əminəm ki, Azərbaycanla Birləşmiş Krallıq arasında dostluğun möhkəmləndirilməsi, iki tərəfli əlaqələrimizin bütün sahələrdə dərinləşdirilməsi, qarşılıqlı faydalı əməkdaşlığımızın daha da genişləndirilməsi istiqamətində birgə səylərimizi bundan sonra da uğurla davam etdirəcəyik. Bir daha sizə təbriklərimi və ən xoş arzularımı yetirir. Möhkəm can sağlığı, xoşbəxtlik, Birləşmiş Krallığın dost xalqının rifahı naminə qarşıdakı fəaliyyətinizdə müvəffəqiyyətlər diləyirəm. Hörmətlə, İlham Əliyev, Azərbaycan Respublikasının Prezidenti. Prezident İlham Əliyev İtaliya Respublikası Nazirlər Şurasının sədri xanım Giorgia Meloniyə məktub ünvanlayıb. Məktubda deyilir: "Hörmətli xanım sədr, İtaliya Respublikası Nazirlər Şurasının sədri kimi fəaliyyətə başlamağınız münasibətilə sizə səmimi təbriklərimi çatdırıram. Biz xoş ənənələrə əsaslanan Azərbaycan-İtaliya münasibətlərinin hər tərəfli inkişafına xüsusi əhəmiyyət veririk. İtaliya bizim üçün dost ölkə və etibarlı strateji tərəfdaşdır. Yüksək səviyyəli müntəzəm siyasi dialoq, daim yeni məzmunla zənginləşən qarşılıqlı faydalı əməkdaşlığımız, eləcə də gündən-günə genişlənən iqtisadi, ticari, enerji və humanitar sahələrdə əlaqələrimiz çox ölçülü strateji tərəfdaşlığımızı səciyyələndirən əsas cəhətlərdəndir. Məmnunluqla qeyd etmək istərdim ki, ölkələrimiz arasında iqtisadi əlaqələr dinamik inkişaf yolundadır. İtaliya Azərbaycanın, Azərbaycan isə İtaliyanın Cənubi Qafqazda ən əsas ticarət tərəfdaşıdır. İtaliya şirkətləri uzun müddətdir ki, ölkəmizdə geniş fəaliyyət göstərir və münasibətlərimizin inkişafında vacib rol oynayır. Bu əməkdaşlıq işğaldan azad olmuş ərazilərimizdə də uğurla həyata keçirilir. Eyni zamanda Avropanın enerji təhlükəsinin təminatında mühüm rol oynayan və əməkdaşlığımızın prioritet sahələrindən olan enerji sektorunda da səmrəli və məhsuldar birgə fəaliyyətimiz təqdirə layiqdir. İnanıram ki, Azərbaycan-İtaliya dostluğu və strateji tərəfdaşlığı həm iki tərəfli, həm də Avropa İttifaqı çərçivəsində əməkdaşlığımız
birgə səylərimizlə bundan sonra da müvəffəqiyyətlə davam edəcəkdir. Sizə möhkəm can sağlığı, xoşbəxtlik, işlərinizdə uğurlar, dost İtaliya xalqının rifahı naminə qarşıdakı məsul vəziyyətinizdə, fəaliyyətinizdə uğurlar arzulayıram. Hörmətlə İlham Əliyev, Azərbaycan Respublikasının prezidenti. İrandakı etiraz aksiyaları ölkə universitetlərində davam edir. Dünyanın böyük sınaqlar qarşısında qaldığı bir zamanda Azərbaycan enerji ölkəsi kimi ardıcıl uğurlara imza atır və yaxın zamanlarda Azərbaycan dünya bazarında həm də etibarlı elektrik enerjisi təchizatçısına da çevriləcək. Bunun üçün ölkəmizin hədəfləri böyüdür. Dünyada cərəyan edən siyasi iqtisadi proseslər də onu göstərir ki, etibarlı tərəfdaş olan Azərbaycanla əməkdaşlıq etmək istəyən ölkələrin sayı gündən günə artır. Əməkdaşımız Südabə Cihangirlinin bir sujeti var, izləyək. Bu ilin iyul ayında Avropa Komissiyası ilə Azərbaycan arasında imzalanmış enerji sahəsində strateji tərəfdaşlığa dair memorandumda göstərilir ki, növbəti 5 ildə Azərbaycan Avropaya qaz ixracatını 2 dəfə artıracaq. Yəni bizim niyyətimiz bundan ibarətdir, imkanlarımız da buna çatır. Və beləliklə biz planlaşdırırıq ki, 2027-ci ildə Azərbaycanın təkcə Avropaya qaz ixracatı 20 milyard kubmetrə çatacaq. Azərbaycanın uğurla reallaşdırdığı enerji strategiyası Avropanın neft-qaz təchizatında mühüm rol oynayır. Bu il dünya bazarlarına ixrac olunacaq qazın həcminin 22 milyard kubmetrə çatdırılması planlaşdırılıb. Gələn il isə bu göstərici artacaq. Rusiya-Ukrayna müharibəsi fonunda cərəyan edən proseslər Avropanın Azərbaycanın təbii resurslarına, xüsusilə də Cənub qaz dəhlizinə ehtiyacını bir neçə dəfə artırır. Bu tələbat hətta yeni layihələrin icrasına da zərurət yaradı. Azərbaycan isə neft-qazla yanaşı dünya bazarına elektrik enerjisi ilə də çıxmağı planlaşdırır. Bunun üçün ölkəmiz bütün imkanlara, xüsusilə zəngin təbii sərvətlərə sahibdir. Təkcə azad edilmiş torpaqlarda 10 gigavat gücündə bərpa olunan enerji növlərindən istifadə etmək olar. Xəzər dənizində isə bu rəqəm 157 gigavata çatır. Bu, yəni beynəlxalq ekspertlər tərəfindən təsbit edilmiş rəqəmdir və bu çox böyük rəqəmdir. Avropa ilə Asiya arasında mühüm coğrafi mövqeyə, transit xəttlərinə sahib olan Azərbaycan yük daşımalarında əhəmiyyətli rol oynayır. Qarşıdakı illərdə Bakı-Tiblisi-Qars dəmir yolunun ötürmə qabiliyyətinin 5 milyon tona, Bakı Beynəlxalq Dəniz Ticarət Limanının isə 15 milyon tondan 25 milyona çatdırılması hədəflənib. Artıq bütün sərmayələr hazırdır və bu prosesə bir start vermişik, çünki Xəzər üzərindən Azərbaycan və Gürcüstan və qonşu ölkələrdən keçən nəqliyyat yollarına böyük ehtiyac var dünyada. Həm geosiyasi vəziyyətlə bağlı, həm bütövlükdə yeni nəqliyyat yolları bütün yol boyunca yerləşən ölkələrin maraqlarına cavab verir. Avropa və Asiya ölkələri üçün vacib dövlət olan Azərbaycan, iki qitə ilə əlaqələrin inkişafında da əhəmiyyətli rola sahibdir. Cənubi Qafqazın lider dövləti reallaşdırdığı strateji layihələrlə bölgənin gələcəyini müəyyənləşdirir. Südabə Cahangirli, Rauf Məmmədov, ASTV Xəbər. 26 oktyabr 2020-ci il Şanlı Vətən Müharibəsinin 30-cu günü. Azərbaycan xalqı bu səhər də gözünü zəfər xəbərlərinə açdı deyəcək, amma o möhtəşəm 44 gündə yuxu da ərşə çəkilmişdi. Çünki açılan səhərdə öyrənəcəkdi ki, Zəngilan, Cəbrayıl, Qubadlı rayonlarının kəndləri, eləcə də Qubadlı şəhəri erməni tapdağından azaddır. Bu qürurun bircə ağrısı şəhidlərimizlə bağlı idi və beləliklə Vətən müharibəsinin 30 oktyabrını xatırlayaq. 26 oktyabr 2020-ci il. Azərbaycan ordusu bütün mövqələrdə üstünlüyü qoruyub saxlayırdı. Düşmən qaçmağa və məğlubiyyətə məhkum idi. Hər gün Ermənistan ordusuna məxsus yüzlərlə hərbi texnika və sursat sıradan çıxarılır, yaxud işlək vəziyyətdə müharibə qəniməti kimi götürülürdü. Həmin gün səhər saatlarında humanitar atəşkəs elan edildi. Ancaq düşmən bu razılığa cəmi 5 dəqiqə riayət etdi. Ermənistan silahlı qüvvələri Laçın şəhəri istiqamətindən Səfiyan kəndində yerləşən Azərbaycan ordusu bölmələrini artilleriya atəşinə tutdu. Laçına paralel, Tərtər, Ağdam, Ağcabədi, Füzuli, Qubadlı, Tovuz, Gədəbəy və Daşkəsən rayonları da düşmənin artilleriya hücumuna məruz qaldı. Azərbaycan ordusu hücumları dəf edərək daha irəliyə getmək əzmini əldən vermirdi. Düşmən artıq
burada hiss etdi ki, Azərbaycan ordusunun karşısında heç bir dağlıq, heç bir relief dayana bilməz, heç bir hava şəraiti dayana bilməz. Çünki həm ərazi öz doğma vətənimiz olduğu üçün, həm haqq savaşımızın haqlı olduğu üçün biz bu savaşda həm haqlıydıq, həm güclüydük. Ali Başkomandan isə ənənəvi olaraq qələbə xəbərlərini şəxsən çatdırırdı. Zəngilan rayonunda azad edilmiş kəndlər 1-ci Alıbəyli, 2-ci Alıbəyli, Rabənd, Yenikənd, Cəbrayıl rayonunun azad edilmiş kəndləri Qovşudlu, Sofulu, Dağ Maşanlı, Kürdlər, Hovuslu, Çələbilər. Qubadlı rayonunun dünən azad edilmiş yaşayış məntəqələri Padar, Əfəndilər, Yusifbəyli, Çaytumas, Xanlıq, Sarıyataq, Molla Bürhan və Qubadlı şəhəri. Müharibənin bitməsinə cəmi 14 gün qalırdı. Bu günlər ərzində düşmən daha neçə-neçə hərbi texnika, raket kompleksi və canlı qüvvə itirəcəkdi. David Nuraşvili, Kazım Quliyev, ASTV Xəbər. Müharibədən sonraki dövrdə baş verən 156 mina insidentindən 116-sı keçmiş təmas xəttindən kənarda yerləşən ərazilərdə qeyd alınıb. Azərbaycan Mina Agentliyinin yaydığı məlumatda qeyd olunur ki, bugünə kimi baş verən mina hadisələrində zərər çəkən 266 nəfərdən 147-si məsələ bu ərazilərdə mina partlayışından həlak olub və yaxud da ki, xəsarət alıb. Aparılan tədqiqat və təmizlənmə əməliyyatları zamanı keçmiş təmas xətti və ətrafında yerləşən dağıdılmış yaşayış məskənləri, məzarlıqlar ciddi şəkildə minalarla çirkləndirilməsi aşkarlanıb. Məsələ 21 oktyabr tarixində Laçın rayonunun Suarası kəndə məzarlığında bir nəfər şəxsin həlak olması, digər birinin də xəsarət alması ilə nəticələnən mina hadisəsi də buna bir sübutdur. Təqdim olunan mina formularlarının qeyri-təqiqliyi, habelə mülki təyinatlı ərazilərin minalanması, partlayıcı sursatlarla çirkləndirilməsi regionda sülhə və təhlükəsliyə təhdidlər yaradır. Humanitar fəlakətə səbəb olur. Bunun bütün qeyd olunan faktlarını nəzərə alaraq, anama bir daha vətəndaşları məsuliyyətli və diqqətli davranaraq qanunsuz səfərlərdən çəkinməyə, müəyyən olunmuş marşrutlardan kənara çıxmamağa çağırır. Magistral su kəmərində baş verən qəzanın nəticələri aradan qaldırıldı. Avtomobillərin gediş-gəlişinə də mane törətmişdi. Hazırda bu proses də tənzimlənib. Su basma nəticəsində şəxsi obyektlərə dəyən zərər necə qarşılanacaq? Bəli, bir qədər sonra bu barədə sujeti izləyəcəyik. Hazırda vəziyyət necədir? Və indi davam edirik. Nizami Gəncəvi Beynəlxalq Mərkəzinin nümayəndə heyəti Fəxri Xiyabanda Ulu Öndər Heydər Əliyevin məzarını ziyarət edib. Sonra qonaqlar Şəhidlər Xiyabanına gedərək vətənimizin suverenliyi və ərazi bütövlüyü uğrunda həlak olmuş şəhidlərimizin xatirəsini anıblar. Nizami Gəncəvi Beynəlxalq Mərkəzinin yaranmasından 10 il ötür. Qurumun əsas qayəsi qlobal çağırışların öhdəsindən gəlmək üçün ümumi yollar tapmaqdır. Beynəlxalq Mərkəzin nümayəndə heyətinin üzvləri Azərbaycan televiziyasına müsahibəsində gələcək planlarını açıqlayıblar. O da vurğulanıb ki, qlobal Bakı forumu və Nizami Gəncəvi Beynəlxalq Mərkəzi beynəlxalq arenada daha böyük rol oynayacaq. Nizami Beynəlxalq Mərkəzi hər il ən aktual qlobal məsələləri müzakirə etmək üçün çoxsaylı tədbirlər təşkil edir. Qlobal Bakı forumu da belə tədbirlərdəndir. Nizami Gəncəvi Beynəlxalq Mərkəzinin həmsədri İsmail Sərageldin Azərbaycan televiziyasının açıqlamasında Prezident İlham Əliyevlə görüşdə bir çox mühüm məsələlərin gündəmə gətirildiyini bildirdi.
Görüşdə Mərkəzi Asiya, Qafqaz və onun hüdudlarından kənardakı məsələlər barədə danışdıq. Müharibə və sülh, Ukrayna məsələsi, enerji, yanaşmalara yenidən nəzər salınmasının əhəmiyyəti və digər mövzularda danışdıq. Beləliklə, bu çox geniş miqyaslı müzakirə idi. Hər zaman olduğu kimi, Prezident İlham Əliyev heç vaxt bizə nə isə etməyi diktə etmir. Bu sadəcə bir müzakirədir. Nə edəcəyimizə, hansı mövzu haqqında danışmaq üçün kimi dəvət edəcəyimizə biz qərar veririk. O, bütün bunları bizim ixtiyarımıza bıraxır. Dövlət başçısı bizə tam dəstəyini verir və düşünürəm ki, nəticələr onu qani edib. Bakı dünya xəritəsində qlobal strateji məsələlərin müzakirə edildiyi və həll olunduğu mühüm məkana çevrilib. Bu baxımda mərkəzin 10 illiyinin paytaxtımızda qeyd edilməsi rəmzi xarakter daşıyır. Nizami Gəncəvi Beynəlxalq Mərkəzi müzakirələrin aparıldığı forumdan daha çox məsələləri həll edən faktora çevrilib. Məsələn, Ukraynada müharibə başlayanda Nizami Gəncəvi Beynəlxalq Mərkəzi qlobal səviyyədə görüşlərin, beynəlxalq müzakirələrin keçirilməsi təşəbbüsü ilə çıxış etdi. Avropa ölkələrində sığınacaq tapan qaçqınlara, Ukrayna daxilindəki qaçqınlara humanitar yardım göstərilməsini təşviq etdi. Azərbaycan bu çətin zamanda Ukraynaya yardım nəsirgəmir. Düşünürəm ki, Nizami Gəncəvi Beynəlxalq Mərkəzini başqa təşkilatlardan fərqləndirən odur ki, əksəriyyət sadəcə danışır. İş görmək lazım gələndə isə heç bir tədbir həyata keçirilmir. Mərkəzin əsas nailiyyətlərindən biri müxtəlif ölkələrin diplomatları arasında dialoq və müzakirələrin aparılması üçün platformanın yaradılması olub. Bakı forumu beynəlxalq ictimaiyyətin gündəmindədir. Bu təsisat bizim təkcə Azərbaycan, Cənubi Qafqaz üçün deyil, qlobal səviyyədə gördüyümüz işlərin sübutudur. Düşünürəm ki, bu böyük nailiyyətdir. Gələcəkdə Azərbaycanın rolu sayəsində Bakı forumunun əhəmiyyəti daha da artacaq. Çünki Azərbaycan Cənubi Qafqazda mühüm mövqeyə malikdir. Bu baxımdan gələcəkdə Bakı Forumu və Nizami Gəncəvi Beynəlxalq Mərkəzi beynəlxalq arenada daha böyük rol oynayacaq. Çox az adam inanırdı ki, Nizami Gəncəvi Beynəlxalq Mərkəzi bu qədər nüfuzlu beynəlxalq mərkəzə çevriləcək. İndi 10 il keçəndən sonra biz qeyd etməliyik ki, çox az məkan, təsisat, təşkilat, fond var ki, orada siz bu qədər maraqlı, müdrik və məsuliyyətli insanı görə bilərsiniz. Nizami Gəncəvi Beynəlxalq Mərkəzi dünyanın ən nüfuzlu qeyri-hökumət təşkilatlarından biridir. Bunu vurğulamaq vacibdir. Hazırda baş verən hadisələr fonunda mən Ukraynadakı müharibəni, Avropadakı, dünyadakı qeyri-sabitliyi nəzərə tuturam. Düşünürəm ki, Nizami Gəncəvi Beynəlxalq Mərkəzinin rolu gündən günə artacaq. Mən buna əminəm. Beləliklə, mərkəzin mövcud olduğu 10 il ərzində qarşıya qoyduğu əsas məqsəd beynəlxalq səviyyədə əməkdaşlığın genişlənməsinə töhfə verməkdir. Bu da mərkəzin dünyada rolunun və nüfuzunun artmasına təkan olur. Bu missiya qarşıdakı illərdə də uğurla davam edəcək. Nuray Mustafa, Qəhrəman Məmmədov, Namiq Hüseynov, ASTV Xəbər. Azərbaycanın İsveçrədəki səfiri Fuad İskəndərov Cenevra şəhərində yerləşən nüfuzlu Cenevra Mətbuat Klubunda yerli kütləvi informasiya vasitələrinin nümayəndələri üçün mətbuat konfransı keçirib. Səfir çıxışında Azərbaycan və İsveçrə arasında müxtəlif sahələrdə ikitərəfli münasibətlərdən Qafqazda sülhün vacibliyindən danışıb. Azərbaycan və İsveçrə arasında ticarət dövriyyəsi artan templə davam edir. Ölkələr xüsusən qeyri-neft məhsullarının ixracında maraqlıdırlar. Bu fikirləri Azərbaycanın İsveçrədəki səfiri Fuad İskəndərov Cenevrədə jurnalistlərin suallarını cavablandırarkən səsləndirib. O bildirib ki, Azərbaycanda ümumilikdə 89 İsveçrə şirkəti fəaliyyət göstərir. Həmin şirkətlərdən 4-ü Qarabağın bərpasında iştirak edir. Azərbaycan İsveçrə hökumətlər arası komissiyasının növbəti iclası dekabr ayında Cenevrədə keçiriləcək. Üstəlik, biznes forumunun təşkili nəzərdə tutulub. Əsas məqsədimiz Azərbaycan və İsveçrənin kiçik və orta biznes arasında əməkdaşlığı gücləndirməkdir. İnnovasiyalar və alternativ enerji də prioritet sahələr olacaq. Təkcə təbii qaz və neft sahəsinə diqqət yetirmək mümkün deyil. Bərpa olunan enerji mənbələri gələcək əməkdaşlıq üçün perspektivli sahədir. Regionda post-müharibə dövrü və davam edən sülh danışıqlarını da şərh edən səfir Azərbaycanın sülh və əmnamanlığın bərqərar olması istiqamətində qətiyyətli mövqe sərgilədiyini, regionda gələcək nəsillərin dinç yaşayışına çalışdığını vurğulayıb. Sizə doğma yurt yuvalarından didərgin düşmüş azərbaycanlılar, əsirlər, dağıdılmış tarixi mədəni abidələr haqqında yüzlərlə misal çəkə bilərəm. Lakin bugün gələcək üzərində düşünmək, hər iki ölkə arasındakı əlaqələri genişləndirmək, sülh və danışıqlar aparmaq zamanıdır.
Bu, gələcək nəsil üçün əsas məsələdir. Ermənistan məhdudlaşdırılmış formada gələcəyini davam etdirmək, yoxsa qlobal layihələrdə payı olan inkişaf etmiş ölkəyə çevrilmək istəyir. Bunu düşünməli və düzgün addımlar atmalıdır. Tədbirdə Cənub Qaz Dəhlizinin əhəmiyyətindən də danışan səfir diqqətə çatdırıb ki, Azərbaycan bu dəhlizin imkanlarını genişləndirərək öz qaz resursları ilə Avropanın enerji təhlükəsizliyinə mühüm töhfə verə bilər. Sabir Bilalov, Nəzrin Əzizli, AzTV Xəbər. Mənim razılığım olmadan valideynlərim mənə dedilər ki, yəni flankəsinə yəni ailə qurmalısan. Erkən nigah cəmiyyətin acı reallığı, günümüzün aktual problemi. Respublikanın müxtəlif regionlarından 50 müraciət daxil olub. Bəs erkən nigahın qarşısı necə alınmalıdır? Konstantin Zatulin və Margarita Simonyan. Bu şəxsləri Azərbaycana qarşı qərəzli mövqeləri Ermənistana isə xüsusi sevgiləri birləşdirir. Ermənistan isə onların hər ikisini və yeni bir münasibətdə birləşdirib. Dumanın deputatları və media maqnatı Ermənistanda arzu olunmaz şəxs elan edilib və ölkəyə girişlərinə də qadağa qoyulub. Məsələyə Rusiyada. Elə bu şəxslərin özlərinin reaksiyası necədir? İndi bu barədə Moskvadan bizimlə bağlantıda olan xüsusi müxbirimiz Zakir Musayev ətraflı məlumat verəcək, danışacaq. Hər vaxtınız xeyir olsun, Zakir. Eşidirik sizi. Nə baş verir? Hər vaxtınız xeyir, Samirə. Rusiya paytaxtı Moskvadan sizi salamlayıram və Samirə, ondan başlayayım ki, bu barədə ilk xəbər elə Ermənistan mətbuatından gəldi. Necə deyərlər, heç Rusiyalı deputat Zatulinin xəbəri olmadan artıq Ermənistan bu qərarı veribmiş. Məlumatda da qeyd olunur ki, qadağaya səbəb Zatulinin Ermənistanın daxili siyasi həyatına müdaxilə etməsi, həmçinin Rusiyalı deputatın ictimai çıxışlarında dəfələrlə Ermənistan hökumətini 44 günlük müharibədə məğlub olmaqda günahlandırması, Paşinyanın hakimiyyətdən getməli olduğunu dəfələrlə dilə gətirməsi və hətta Ermənistan hakimiyyətini Ermənistan-Rusiya münasibətlərinə zərbə vurmaqda ittiham etməsi olub. Belə bir xəbərin və qərarın şokundan ayrılandan sonra Konstantin Zatulin deyib ki, onun Ermənistana girişinə qadağa qoyulacağını gözləmirmiş və hətta bu qərar təkrarəmiz addım kimi qiymətləndirilir. Bu azmış kimi dünən gecə saatlarında o da məlum olur ki, Ermənistan Rusiyalı deputatla yanaşı, həm də erməni əsilli Rusiyalı jurnalistin də ölkəyə girişinə qadağa qoyub, söhbət Margarita Simonyandan. Gedir. Bu barədə elə Simonyan öz Telegram kanalında məlumat verib. O deyib ki, qısa bir stat gətiribdir. Uzun illər Ermənistanın qatı dəstəkçisi olan Konstantin Zatulinin Ermənistana girişi bu ölkənin hazırki rəhbəri tərəfindən qadağan edilib. Yeri gəlmişkən mənə də. Statın sonu. Ermənistan parlamentinin spikeri Alen Simonyan isə Margaritanın yox, Zatulinin ölkəyə girişinə qoyulan qadağanı bir cümlə ilə şərh edib. O deyib ki, Ermənistan öz suveren ərazisinə qarşı hörmətsiz münasibətə biganə qala bilməz və Ermənistanın sərhədləri qırmızı xəttdir. Rusiyalı ekspertlər də bu qadağaları şərh ediblər. Oy, istifadə edib tulladılar. Bu fikirləri məhz Igor Karotchenko özünün sosial hesabında yazıb. Sergey Markov isə deyir ki, Ermənistan hakimiyyətinin Rusiyadakı əsas erməni lobbicisi Konstantin Zatulinin Ermənistana girişinə qadağa qoyulmasının əsas səbəbi odur ki, Paşinyan Rusiyaya xəyanət etmək, Rusiyanın düşmənlərinə tərəfə keçmək üçün Rusiya ilə münaqişə axtarışındadır. Samirə, Moskvadan mənim çatdırmaq istədiklərim bunlardan ibarət idi. Söz yenidən sizdədir. Təşəkkür edirik, Zakir. Hər halda hər iki şəxs çox maraqlı bir şok yaşayıb. Davam edirik Ukrayna böhranı ilə. Ukraynada böhran davam edir və son günlərdə Rusiyanın Ukraynanı çirkli bombadan istifadə etməyi planlaşdırması ilə bağlı ittihamlar gündəmi zədd edən xəbərlər arasındadır. Rusiya prezidenti ilk dəfə olaraq bu barədə danışıb. Bugün prezident Vladimir Putin həmçinin nüvə təlimlərini də izləyib. Rusiya ölkə ərazisində nüvə zərbəsinə cavab olaraq kütləvi nüvə zərbələrinin endirilməsinə dair təlimlər keçirib. Təlim zamanı Plesetsk kosmodromundan yars tipli qitələr arası ballistik raket, eləcə də Barents dənizi akvatoriyasından sualtı qayıqdan Sineva ballistik raketi buraxılıb. Hər iki halda hədəf Kamçatkadakı Kura poligonu olub. Rusiya prezidenti Vladimir Putin təlimləri videokonfrans vasitəsilə izləyib.
Rusya Prezidenti həmçinin videokonferans formatında MDB ölkələrinin təhlükəsizliyi və xüsusi xidmət orqanlarının rəhbərləri ilə görüşüb. Dünyanın çox qütblü olduğunu deyən dövlət başçısı, buna baxmayaraq bəzi dövlətlərin öz hegemonluğunu saxlamağa çalışdığını bildirib. O, bəzi ölkələrin uzun müddətdir demək olar ki, bütün MDB məkanında şantaj, təzyiq, qorxutma taktikasından istifadə etdiyini deyib. Vladimir Putin MDB ölkələrinin sərhədləri yaxınlığında silahlı münaqişələrin yaradıldığına diqqət çəkib. Onların nəyə nail olmağa çalışdığını biz Amerikanın xarici siyasətinin alətinə çevrilmiş Ukraynanın timsalında görürük, deyən Rusiya prezidenti Ukraynanın faktiki olaraq suverenliyini itirdiyini, birbaşa Amerika Birləşmiş Ştatlarından idarə olunduğunu qeyd edib. Vladimir Putin ilk dəfə olaraq çirkli bomba ilə bağlı iddialar barədə də danışıb. Demək olar ki, dərhal Ukraynanı hərbi bioloji eksperimentlər üçün poligona çevirdilər. İndi isə onu silahlarla, o cümlədən ağır silahlarla təchiz edirlər. Kiyev rejiminin nüvə silahı əldə etmək istəyi ilə bağlı bəyanatlarına göz yumurlar. Kiyev rəhbərliyi açıq şəkildə bu barədə danışıb, amma hamı susur. Təxribatlar üçün çirkli bombadan istifadə etmək planları barədə də məlumat var. Xatırladaq ki, son günlər Rusiya rəsmiləri Ukraynanın öz ərazisində çirkli bombadan istifadə etməyə hazırlaşması ilə bağlı açıqlamalar səsləndirirlər. Ukrayna və Qərb ölkələri isə bu iddiaları qəti şəkildə təkzib edir. Fərid Abbasova, Rauf Məmmədov, ATV Xəbər. Və biz indi elə Ukraynaya bağlanırıq. Görək Ukraynada nələr baş verir. Müharibənin növbəti günü döyüş əməliyyatları barədə Kiyevdən efirimizə bağlanan xüsusi müxbirimiz Amal Alışarlı ətraflı məlumat verəcək. Hər vaxtınız xeyir olsun Amal. Ən son xəbərləri sizdən eşitmək istəyirik. Samira, axşamın xeyir. Ukrayna-Rusiya qoşunlarının təmas xətlərində hərbi gərginlik yüksək dərəcədədir. Şərq cəbhəsində Ukrayna ordusunun əks-hücum əməliyyatları davam etdirilir. Donbas komandanlığı bildirir ki, xüsusilə Xarkov və Lugansk istiqamətində müəyyən irəliləyişlər var. Ancaq xəbər olacaq əsas əməliyyatlar hələ ki tamamlanmayıb. Qaradəniz hövzəsində Kırım ətrafında da vəziyyət gərgindir. Xüsusilə Xerson üzərindədir bütün diqqətlər. Ancaq Zaporojyadakı Rusiya ordusunun artilleriya qüvvələri tərəfindən Dnipropetrovsk istiqamətində raketlər atıldı. Hava hücumları nəticəsində yenə də mülki infrastruktur zərər gördü. Ölənlər arasında, yaralı insanlar arasında sivillər də var. Xersonda isə son durumu bizə Müdafiə Naziri Reznikov təhlil edir. Xerson şəhəri Rusiya hərbi birliklərinin mövqelərinin olduğu yeganə şəhərdir ki, Dnepr çayının sağ sahilində yerləşir. Və oradakı hərbi birlikləri Rusiya ordusu ilə bağlantısını təmin edən yeganə yol Dnepr çayı üzərindəki Xerson körpüləridir. Reznikov dedi ki, hazırda Ukrayna artilleriyası havadan və uzaq məsafədən bu körpüləri tam nəzarətə götürüb. Yəni, İzyum və liman uğrunda gedən döyüşlərdə mühasirəyə düşən Rusiya hərbi birlikləri təslim olub geri çəkilmək imkanları əldə etmişdilər. Ancaq əgər Xerson uğrunda döyüşlər başlasa, təslim olmaq gec ola bilər. Paytaxtda isə səhər və bir qədər əvvəl iki dəfə həyəcan siqnalı səsləndi. Kiyevin əsas aktual problemi uzaq məsafədən həyata keçirilən hava hücumlarıdır. Gün ərzində Kiyevdə və Kiyev vilayətində hər hansı bir partlayış və ya insident baş verməyib. Hökumətin hərbi texniki dəstək baxımından beynəlxalq danışıqları da davam edir. Bugün Avstraliya dövləti də Ukraynaya texniki dəstək göstərən ölkələr sırasına qoşuldu. Avstraliya istehsalı olan 30 ədəd Bushmaster zirehli döyüş maşını Ukrayna silahlı qüvvələrinə təhvil veriləcək. Hələlik Kiyevdən bu qədər, Samirə. Buyurun. Təşəkkür edirik. Davam eləyək. İranın Şiraz şəhərində terror aktı törədilib. 3 silahlı şəxs Şah Çirax türbəsindəki ziyarətçiləri atəşə tutub və hücum nəticəsində azı 15 nəfər həlak olub. Onlarla adam yaralanıb. İranın dövlət mediasının məlumatına görə terror aktını törədənlərdən ikisi polis tərəfindən saxlanılıb, üçüncü şəxsin axtarışları davam etdirilir. İranda Məhsa Əmininin ölümündən sonra başlayan etiraz dalğası ölkənin müxtəlif universitetlərində də davam edir. Tələbələr hökumət əleyhinə şüarlar səsləndiriblər. Kürdistan əyalətində isə bugün məktəb və universitetlərin qripə yoluxma səbəbi ilə bağlandığı deyilir. Tehran Elm və Texnologiya Universitetinin tələbələri hökumət əleyhinə şüarlarla çıxış ediblər.
Aksiyaya Tərbiyyət Müdərris Universitetinin tələbələri də qoşulublar. Onlar Tehran təcridxanaya çevrildi, eviniz qəssabxanaya çevrildi. Məhsanın qanına and içirəm ki, İran azad olacaq kimi şüarlar səsləndiriblər. Tələbələr dostlarımızı gözləyirik, biz heç yerə getmirik, buradayıq deyərək saxlanılan yoldaşlarının dərhal azadlığa buraxılmasını tələb ediblər. Analoji etirazlar ölkənin 20-yə yaxın universitetində baş tutub. Bu arada İran İnsan Hakları Fəalları Agentliyinin məlumatına görə Kürdistan əyalətinin valiliyi qripə yoluxma hallarının artmasını səbəb göstərərək məktəb və universitetlərin bağlandığını açıqlayıb. Agentlik isə tətilin əsas səbəbinin Məhsa Əmininin ölümünün 40-cı günü ilə əlaqədar olduğunu iddia edib. Xatırladaq ki, sentyabrın 17-sində Məhsa Əminə adlı qızın polis nəzarətində dünyasını dəyişməsi ölkədə toqquşmalarla müşayiət olan etiraz aksiyalarına səbəb olub. İxtişaşlar ölkənin 80-dən çox şəhərini əhatə edib. İran Dövlət Televiziyası nümayişlər zamanı təhlükəsizlik qüvvələri də daxil olmaqla 41 nəfərin həyatını itirdiyini açıqlayıb. İranın İnsan Hakları Fəalları Agentliyi isə bugün dərc etdiyi hesabatında 32-si uşaq və 26-sı mühafizəçi olmaqla azı 244 nəfərin öldüyünü qeyd edib. Nazif filmi gəl. Dünyada daha nələr baş verib? NASA yeni tədqiqatları ilə diqqət çəkir. Sudanda hərbi çevrilişin il dönümündə keçirilən kütləvi etiraz aksiyaları yenə insan təlafatına səbəb olub. Filipində isə güclü zəlzələ dağıntıya gətirib çıxarıb. Avropanın gündəmində enerji məsələsi aktualdır. Ətraflı xarici xəbərlər blokunda.